Oynaşdırmadan biz çox danışırıq. Bunun niyə vacib olduğunu vurğulamaq istəyərdim. Çünki indi hal-hazırda xüsusilə məzun olan uşaqların məktəbdən sayı get-getə azalır. Bu, Azərbaycanda yox, ümumi olaraq dünyada olan bir tendensiyadır. Yəni, uşaqlar çox vaxtda fikirləşirlər ki, onların məzun olmaq onlar üçün çox da vacib deyil ya da müxtəlif sosial ya da maddi səbəblərdən dolayı təhsilini davam etdirmirlər. Təhsil sahəsində olan araşdırmacılar bəzi yollar tapmağa çalışırlar ki, bunun qarşısını alsınlar. Oyunlaşdırma da əslində bu metodlardan biridir. Deməli, bizim əlimizdə bir dənə platforma var, sistem var. Bu çox can sıxıcıdır. Biz istəyirik ki, bəzi oyun elementləri istifadə eləyək və bunu daha da maraqlı, interaktiv hala gətirək. Bu, həmin proses, oyun elementlərini istifadə eləyərək platformanı daha maraqlı hala gətirmə prosesində biz oyunlaşdırma deyirik. Oyunlaşdırmanı bir çox sahələrdə tətbiq olunur, bundan əvvəl də edilib. Amma bir dənə nümunə olaraq, məsəl üçün, marketingdən nümunə verə bilərik ki, bu Coca-Cola-dır. Coca-Cola şirkəti, məsəl üçün, bunu tətbiq eləmişdi. Onlar deməli, siz Coca-Cola-nın öz səhifəsinə girəndə, rəsmi səhifəsinə, orada siz oyun oynuyurdunuz və oyun oynadıqca özünüzə bal yığırdınız. Yığdığınız ballara əsasən də müəyyən bir endirimlər alırdınız. Məsəl üçün, bu marketingdə oyunlaşdırmanı necə istifadə edirlər bir nümunə ola bilər. Amma biz, mən bugün oyunlaşdırmanın təhsil kontekstində danışacağım. Deməli, bir dənə təhsildə istifadə olunur. Ən çox da bu 2000-ci illərin əvvəlindən etibarən geniş miqyaslı şəkildə istifadə olmağa başlanıb oyunlaşdırma. Buna aid bir nümunə vermək olar. Mən bir dənə ümumi nümunə vermək istəyirəm. Sonra isə Azərbaycanda olan bir dənə nümunəni vermək istəyirəm, hansı ki, bir müəllim tətbiq eləmişdi. Deməli, bir dənə nümunə olaraq deyə bilərik ki, deyək ki, sinifdə müəllim müəyyən bir tapşırıqlar verir. Hər tapşırığa görə də müəyyən bir nişan verir uşaqlara. Ya da müəyyən bir hazırlayır həmin o nişanları uşaqlara verir. Uşaqlar tapşırıqları elədikcə həmin o nişanları qazanırlar. Bu, məsəl üçün, çox yaxşı oyunlaşdırma nümunələrindən biridir. Çünki uşaqlar bilirlər ki, həmin tapşırıqları yerinə yetirsələr müəyyən bir hədəfə çatırlar. Ona görə də biz bunu əslində çox yaxşı oyunlaşdırma nümunəsi kimi götürə bilərik. Azərbaycanda oyunlaşdırmanı təhsildə necə tətbiq olunur? Bir dənə, bəlkə də görmüşdünüz, çox yaxın illərdə, 2 il qabaq səhvlənmirsə, bir dənə müəllim çox maraqlı bir oyunlaşdırma tətbiq eləmişdi sinifdə. Deməli, o nə eləmişdi? Sinifdə 2 milyonçu olmaq istəyər oyunu hazırlamışdı və 2 milyonçu olmaq istəyər oyunu necədir, bilməyənlər üçün deyək. Bir dənə insan var, o sualları verir, qabağında bir insan oturur, həmin o cavabları verir. Və müəllim deyilə həmin eynisini tətbiq eləmişdi. Kimyaya sualları uşaqlara verirdi və uşaq, hər uşaqla üzbəüz oturub ona sualları verirdi, uşaq cavab verirdi, düzgün cavab tapdıqca yuxarılara doğru irəliyirdi. Bu, əslində, çox yaxşı nümunədir oyunlaşdırmaya aid. Niyə? Çünki uşaq heç kimlə yarışmır, özünlə yarışır həmişə. Sinifdə olan uşaqlar həmin bu oyundan kənarda deyirlər. Əslində, oyunun içindədirlər, cavab vermirlər, amma oyunun içindədirlər. Onlar da müəllimlə o yarışan uşağın dialoguna qulaq asırlar, prosesin necə getdiyini başa düşürlər və bu öyrənmə prosesinin bir hissəsi olurlar. Ona görə bu əslində çox yaxşı oyunlaşdırma nümunəsi kimi göstərilə bilər. Biz oyunlaşdırmadan biz çox danışırıq. Bunun niyə vacib olduğunu vurğulamaq istəyərdim. Çünki indi hal-hazırda xüsusilə məzun olan uşaqların məktəbdən sayı get-getə azalır. Bu, Azərbaycanda yox, ümumi olaraq dünyada olan bir tendensiyadır. Yəni, uşaqlar çox vaxtda fikirləşirlər ki, onların məzun olmaq onlar üçün çox da vacib deyil ya da müxtəlif sosial ya da maddi səbəblərdən dolayı təhsilini davam etdirmirlər. Ona görə hamı araşdırmacılar, təhsil sahəsində olan araşdırmacılar bəzi yollar tapmağa çalışırlar ki, bunun qarşısını alsınlar. Ya da ki, hal-hazırda tətbiq olunan təhsilin daha da produktiv, daha effektiv olması üçün müxtəlif yollar istifadə olunurlar. Oyunlaşdırma da əslində bu metodlardan biridir. Yəni, ən vacib olan nöqtə məncə budur ki, oyunlaşdırma nə əlaqədar? Oyunlaşdırma əslində məqsəd deyil. Oyunlaşdırma təhsili daha da yaxşı eləmək üçün istifadə elədiyimiz bir alətdir. Bu metodlardan biridir. Bir neçə növ var əslində, yəni oyunlaşdırmanın növlərini saysaq heç qurtarmaz. Amma mən əsas olan, ən çox geniş olanlardan danışmaq istəyirəm. Birincisi, stolüstü oyunlardır. Stolüstü oyunlar deyəndə, məsəl üçün, ora şahmat, monopoliya, bu tipli oyunların hamısı daxildir. Amma onu biraz təhsil kontekstində gətirib istifadə eləmək olar. Mən, məsəl üçün, bir dənə nümunə vermək istəyirəm stolüstü oyunlara aid. Siz fikirləşin, bir dənə stolüstü oyunu var, xanaları var, başlanğıcı var, sonu var.
Hər xanaya getdikdə müəyyən suallar gəlir, şagird o suallara cavab verdikcə qabağa gedir, yanlış cavab verəndə olduğu yerdə qalır. Yəni, sona çatanda qazanır. Adi bildiyimiz Stolz-da oyun kimi təhsil kontekstində dəyişdirə bilərik həmin oyunu. İkinci nümunə kimi kart oyunları deyə bilərik, bunları ümumiləşdirsək. Kart oyunlarına mən bir dənə nümunə kimi Estoniyada bir coğrafiya müəllimin hazırladığı oyunu danışmaq istəyərdim. Həmin o coğrafiya müəllimi nə eləmişdi? Kartın bir üzünə müəyyən ölkə haqqında məlumatlar verir. Yəni, məsəl üçün, deyir ki, Azərbaycan, ona o yerləşir... Qafqaz dağları Azərbaycan ərazisində yerləşir, Xəzər dənizinin sahilində yerləşir və ölkə haqqında qısa bir iki məlumat. Ondan sonra kartın arxa tərəfində həmin ölkənin bayrağı var, yəni Azərbaycanın bayrağı var. Uşağa kartın o məlumat olan hissəsini verir, uşaq o məlumatları oxuyur. Ondan sonra həmin o məlumatlara əsasən ölkənin bayrağının şəklini çəkməyə çalışır. Ondan sonra kartı çevirir və görür ki, öz etdiyi bayraqla həmin o biri tərəfdəki bayraq nə qədər bir-birindən fərqlidir, nə qədər oxşuyur. Bu, məsəl üçün, çox yaxşı nümunələrdən biridir. Üçüncü, əslində, bu metod təkcə təhsildə yox, müxtəlif, məsəl üçün, sosial problemlərin həll olunmasında istifadə olunur. Bunun ingiliscə adı role playingdir. Azərbaycanla tərcümə eləsək, rol oynama, ya da ki, teatr, ya da deyə bilərik, çox ümumi kimi. Rol oynama nədir? Deməli, müəllim, deyək ki, bir dənə tarix müəllimi var, o tarix müəllimi dərs keçmək istəyir və orada danışmaq istəyir ki, həmin müddətdə, həmin dövrdə, həmin dövrün liderləri necə hərəkət eləyərdi, hədəfləri necə çatırlar. Mən bir dənə bu nümunəni Sara Xatun üstündən vermək istəyirəm. Deyək ki, deyirlər ki, bəs filan şagird rolu Sara Xatundur. Müəllim ona bir dənə kağız verir, orada yazır ki, sən Sara Xatunsan, sənin məqsədlərin bunlardır, sən hər şey diplomatik yolla həll etməyə çalışırsan, müharibə tərəfdarı deyilsən və axırda sənin çatmağın lazım olan nöqtə budur. Yəni, və sən bilirsən ki, mən Sara Xatun olaraq bunları eləməliyəm. Ondan sonra başqa uşağa verir, sən uzun həsən, sən bunları eləməlisən, enisini verir, məsəl üçün, ikinci Mehmetə. Və başlayırlar, məsəl üçün, uşaqlar oyun oynamağa. Ondan sonra deyir ki, indi Sara Xatun indi rolu orada görür ki, uşaq oxuyur, deyir, Sara Xatun ikinci Mehmetin yanına getməli, diplomatik əlaqə qurmalı, çünki qorxur ki, ikinci Mehmet gələr onları işğal eləyər. Onda, məsəl üçün, uşaq gedir ikinci Mehmetə, onunla diplomatik söhbətlər eləyir, çalışır ki, hər şey yaxşı olsun. Yəni, bu adi, məsəl üçün, rol oynamaydır. Bəlkə də bu dərs müəllimin 2 həftədə, bəlkə də 3 həftədə qutara biləcəyi bir böyük bir tarix mövzusudur, amma 2-3 saatlıq rol oynama, oynaşdırma metodundan çox asanlıqla müəllim bunu öyrədə bilər. Hətta bu nümunədə biz deyə bilərik ki, bəlkə də müəllim o kağızları hazırlamaq xaricində çox da prosesin içində olmaq lazım deyil. Yəni, müəllim sadəcə olaraq verə bilər kağızları, qıraqda müşahidə edə bilər. Əslində, uşaqlar onsuz da bilirlər ki, onların getməyi lazım olan nöqtə bəllidir. Yəni, ümumi olaraq, ən böyük, ən çox tətbiq olunan bu üç metoddur. Amma təbii ki də bunun müxtəlif növləri var oynaşdırmanın. Biz əslində çox danışırıq oynaşdırmadan. Kimsə oynaşdırmadan danışanda ya da müəllimlər, metodistlər çox xoşlarına gəlir. Çünki bu yenidir, innovativdir, hamı tətbiq eləmək istəyir. Amma əslində bu çox təhlükəli yanaşmadır. Çünki bir çox nümunəsi var ki, həmin o metodistlər, öyrədicilər deyək, onlar oynaşdırmanı istifadə edirlər, amma bu uğursuzluqla nəticələnir. Bu bir neçə səbəbi ola bilər. Amma mən bir dənə nümunə vermək istəyirəm, hansı ki bu bir oyunlaşdırma oyun elementlərindən biridir. Və bunu çox adam tətbiq edir. Amma əslində bu çox pis nümunələrdən biridir. Çünki araşdırmalara görə bu uşaqların ümumi olaraq motivasiyasına çox pis təsir edir. Mən nədən danışıram? Bu leaderboarddur ya da liderlər lövhəsi deyə bilərik. Deməli, deyək ki, sinifdə müəllim deyir ki, hər uşaq bal qazandıqca mən onlara müəyyən bir xal verirəm. Məsəl üçün, sən 5 xal qazandın, sən 10 xal və uşaqları orada xallarına görə yuxarıdan aşağı sıralayır müəllim. Bu əslində pis nümunədir. Niyə pis nümunədir? Çünki ən yuxarıda olan, deyək ki, 3 uşaq bir-birindən həmişə yarışır, onlar həmişə ən yaxşısını eləməyə çalışırlar, həmişə yuxarıya doğru, zirvəyə doğru gedirlər. İndi bunun tam tərsini fikirləşin. Sonda olan 3 uşaq, onlar çox maraqlı deyil artıq bu oyun. Çünki onlar axırdadılar, bilirlər ki, yuxarıya çıxmaq o qədər asan deyil. Yəni, ona görə burada bu adi bir bu liderlər lövhəsini tətbiq eləsək, çox diqqətli olmaq lazımdır ki, belə bir problem yaranmasın. Çünki bu nümunədə gördüyünüz kimi, ən yaxşı ilə ən pis arasında olan öyrənmə fərqi inanılmaz dərəcədə artır. Bu, əslində, öyrənmənin əsas prinsiplərinə çox ziddir. Yəni, sinifin özünün içində bir uşaq çox həllə öyrənir, o bir uşaq çox pis öyrənir və ümumi olaraq öyrənmə hədəfimiz uğursuzluqla nəticələnir. Yəni, bu, əslində, çox pis nümunələrdən biridir. Ona görə mən demək istəyərdim ki, kimsə oyunlaşdırmanı tətbiq edəndə çox diqqətli olsun. Burada belə bir sual çıxır ki, bəs
onda biz nə bilək ki, bizim sinifimiz üçün hansı oyunlaşdırma daha yaxşıdır. Bunu tapmağın ən yaxşı metodu, yəni mən desəm ki, siz gedin stol-stol oyun oynadın sinifdə, əla olar, belə bir şey yoxdur. Ən yaxşı metod odur ki, siz bir dənə oyunlaşdırma metodunu götürürsünüz, sinifdə tətbiq edirsiniz və görürsünüz ki, o uşaqlar oynaya bilirlər, yəni oynaya bilirlər və bunun nəticəsində öyrənmə prosesi daha yaxşıdır ya yox. Götürdünüz, uşaqlar stol-stol oyun oynadı, görürsünüz ki, daha interaktivdir, sinifdə passiv olan, çox da iştirak eləməyən uşaqların belə diqqətini cəlb edə bilirsə, deməli, əla, hər şey çox yaxşı getdi, bu deməli, sizin metoddur. Ya da ki, bu da yaxşı getdi, amma siz yenə, məsəl üçün, rol oynamayı yoxlamaq istəyirsiniz, onu da eləyə bilərsiniz. Yəni, mənim ümumi olaraq burada demək istədiyim məsələ ondan ibarətdir ki, siz bir metodu götürün, oyunlaşdırma tipini, növünü və onu tətbiq eləyin və nəticəsini görün ki, bu necə nəticələnir. Əgər yaxşıdırsa, deməli, əslində bu sizin üçün ən uyğun növlərdən biridir. Mən öyrənmə analitikasına danışmaq istəyirəm. Öyrənmə analitikası əslində data analitikasının bir hissəsidir və burada proses nədir? Biz uşaqların datalarını yığırıq, onu analiz edirik və analiz edəndən sonra uşaqlara müsbət istiqamətdə təsir göstərə biləcək bəzi müdaxilələr eləyirik ki, onların təhsilləri daha da yaxşı olsun. Buna aid mən bir dənə nümunə demək istəyirəm. Deməli, Mississippi-də bir dənə məktəbdə görürlər ki, orada uşaqların məzun olmaq faizi çox aşağıdır və orada nə eləyirlər? Uşaqların müxtəlif datalarını yığırlar. Onlar analarının təhsili nədir? Ümumi olaraq məktəblə evləri arasındakı məsafə nə qədər, yəni məktəbə getmək üçün nə qədər vaxt sərf eləyirlər? Məsəl üçün, ingilis dilindən nə qədər qiymət alıblar? Ya da ki, adi onlar günorta yeməyində yeməyin qiymətini olduğu kimi verirlər, yoxsa endirimlə verirlər. Bütün bu dataları yığırlar və orada analiz eləyəndə tapmağa çalışırlar ki, uşaqların buna data analitikasında regressiya qurmaq deyilir. Yəni, regressiya qururlar və baxmağa çalışırlar ki, uşaqların rəziyyat nəticələrinə, çünki məzun olmaq üçün, məzun ola bilməklərinin ən böyük səbəbi rəziyyatdır. Çünki rəziyyatdan daha aşağı bal yığırlar və tapmağa çalışırlar ki, bəs bu rəziyyat ballarının aşağı olmasının səbəbi nələrdir? Əslində, çox maraqlıdır. Onlar tapırlar ki, aşağı olmasının səbəbi onların məktəbdən evə getmək üçün istifadə etdikləri yolun çox uzun olmağı imiş. Yəni, o qədər yolda vaxt sərf edirlər ki, onlar fiziki olaraq yorulurlar. Məktəbə gedəndə də yorulurlar, qaydanda da yorulurlar, tapşırıqlar eləmək üçün həvəsləri olmur. Bunu həll eləmək üçün, yəni biz burada nə elədik? Datanı yığdı araşdırmacılar, analiz elədik, gördük ki, səbəb bu həmin o məsafədir və buna müdaxilə üçün də nə elədilər? Həmin o bələdiyyə məktəbə getmək üçün xüsusi bir avtobus təşkil eləyir və uşaqlara deyirlər ki, siz həmin avtobusu istifadə edərək gedə bilərsiniz həmin məktəbə. Bundan sonra çox ciddi, müsbət yöndə təsirini görürlər. Bu, əslində, çox yaxşı nümunə idi. Datanı yığdıq, analiz elədik və müsbət yöndə müdaxilə elədik. Bu, əslində, ümumi olaraq müəllimlərdən ya da ki, innovativ gələcəyin müəllimlərindən gözlənilən bir şeydir ki, onlar öz siniflərində bunu eləsinlər. Yəni, görsünlər ki, uşaqlar öyrənmələrinə necə müsbət yöndə təsir göstərə bilərlər. Mən indi bir dənə nümunə göstərmək istəyirəm, hansı ki, bunu adi bir müəllim oyunlaşdırma ilə öyrənmə analitikasını inteqrasiya edə bilər və öz uşaqlarının təhsilinə müsbət yanda istiqamət göstərə bilər. Deyək ki, mən bir biologiya müəllimiyəm, rüblüyün axırıdır, stol-stol oyuncu atmışam, hər xanada bir mövzuya aid sual verirəm. Deyək ki, birinci mövzuya aid sual sürünənlərə aiddir. Ondan sonraki ikinci xanaya gəlsələr, orada ancaq məməllərə aid sual verəm. Belə-belə gedir. Və mən baxıram ki, və mən oyunu qururam, uşaqlar otururlar, oynayırlar. Və müəllim kimi buna müdaxilə eləmirəm. Yuxarıda dururam, əlimə bir dəftər qələm alıram və not eləyirəm. Uşaqlar hansı xanaya gələndə suallara cavab tapa bilmirlər. Məsəl üçün, sürünənlərə gələndə 7 dəfə düzgün cavab tapa bilmədilər. Mən burada nə elədim əslində? Oyunlaşdırma qurdum və əslində mən burada qurduğum öyrənmə analitikasından müəllim kimi həmin o datanı yığıram. Yəni, hansı xanaya gələndə ən çox uşaqlar cavab tapa bilmirlər. Və deyək ki, oyunu qutardı uşaqlar və mən öz əlimdəki qeydlərimə baxıram, görürəm ki, uşaqlar ən çox sürünənlərə aid sualları tapa bilmirlər. Yəni, ən böyük problem budur. Və mən nə eləyirəm müəllim kimi? Əlavə tutaq ki, təkrar olanda uşaqlara ümumi olaraq kitabı təkrar eləmək yerinə deyirəm ki, onlar sürünənlər mövzusunu təkrar eləsinlər. Və belə olanda əslində uşaqların problemli olan mövzularını tapıb onlara daha çox dəstək eləmiş oluram. Yəni, bu dəsində çox yaxşı bir öyrənmə analitikası nümunəsi ola bilər. Çünki yenə mən nə elədim? Oyunlaşdırma yolu ilə datamı yığdım, onu analiz elədim, tapdım ki, hansı xanadan çox problem var. Və müsbət yöndə təsir göstərmək üçün uşaqlara dedim ki, uşaqlara əlavə dərs saldım ya da ki, təkrarda o sürünənlərdən danışdım. Bəsində
çox yaxşı nümunə idi ki, oynaşdırma ilə öyrənmə analitikasını inteqrasiya edir. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.